Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintoseptum kanalına baxırsınız və təxmin edin hansı oyunu qoşmuşam sizin üçün. Yəqin ki, artıq bundan başa düşdünüz hansı oyundur. Başa düşməyənlər üçün deyim, bir gün bundan əvvəl çıxmış Stray oyunudur. O hamının danışdığı pişik oyunu, yəni o hansındakı pişiklərlə oynayırsan, daha doğrusu pişiklə oynayırsan, belində sumkasız adı var pişiyin. Bax, həmin oyundur. Və zordu ki, hala tək deyilik, mən elə bildim tək pişik olacaq burada, buna baxın. Buna baxın, buna baxın, buna baxın, görün bu gözəlliyə baxın bir dənə. Bir dənə bu şeyə baxın. Kameranı fırladıqca bu oyca bu oyca fırlanır. Arıqdır biraz ama ev yox. Buna bax. Buna bax. Ay Allah. Ay Allah. Ay Allah. Gözüyor bundan da ne varmaq olur oynamaq. Ay Allah, siz bu gözəlliyə baxın, görün nə zordur. Ya bundan ötürü 144 TL verməyə dəyərdi də. Buna bax, ay Allah, ay Allah, ay Allah. Buna bax, dostlar, ay Allah. Çox mimimi oldum, ya başım ağırdı. Valla başım ağırdı mimimi olmaqdan. Daha doğrusu mimimilik görməkdən. Buna, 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 ay Allah. Can, ay Allah, can, buna bak, ay Allah. Neyse, şala, ay Allah kanala döndü de bu yani. Bir buna bakın, bir buradaki detallara, inceliklere bakın, ay Allah. Neyse, ay Allah limitini doldu bugünlük. Burada ne var mı ya ben? Bunlarla bir yerde uzanıp yatım yoksa ne? Ha, uzanıp yatabilirim bunlarla bir yerde. Bunlar elə bir balaca qrup şəklində yaşayırlar da, pişiklər. Qısa izah edeyim oyun haqqında bildiklərimi. Oyunda post-apokalipsis dövrüdür. Apokalipsis demək buna. Vabşam, insanlıq dünyanın içinə sıçıb, ona görə də yerin altına gelib girib. Yerin altında da insanlıq dünyanın içinə sıçdı. Ona görə yerin altında da məhv olub insanlar. Nəcə gözəl səhnədir bu? Cover şəkildir məncə bu. Hə, yerin altında da insanlar sıçdı. Ona görə də bilmirəm niyə prosta pişik adından oynayırıq da yəni. Və bu arada biraz gələcək zamandır. Robotlar falan var orada. Robotlar, hə, robotlar qalıb insanlardan. Robotlardan əlavə olaraq insanların kəşf elədiyi nəsə qəribə bir bitki vardı. Hansı ki yerin altında oksigen verməyə başlayırdı. Nəsə amma o da tutmadı, alınmadı. Yəni, yenə də qırıldı insanlar, bilmirəm niyə. Bütün bu suallara cavabları biz artıq oyunda tapacaq. Və sizdən ötürü surların içi. Sizdən ötürü türk dilinə qoydum oyunu, bəli. Mənə ziyan eləyir, çünki heç nə başa düşməyəcəm. Daha doğrusu başa düşəcəm də, amma 30% itirəcəm də. Amma əsas odur ki, siz itirməyin. Nəsə olsa, mən bu oyunu təzdən oynaya bilərəm başqa dildə. Aha. Oyunu axıra qədər keçəcəyik, oyunu axıra qədər keçəcəyik. İndən deyim sizə, əgər başqa youtuberlərə, türklərə baxmaq fikriniz varsa, ruslara baxmaq fikriniz varsa, bu fikirdən daşının, çünki Trigintoseptum sizin üçün bu oyunu axıra qədər çəkəcək. Aha. Və təbii ki, bu ilk bölüm test bölümdür, yəni test bölümdən keçməyə də bilər əslində oyun. Amma bu oyunu çoxdan gözləyirdim də, etiraf eləmək lazımdır. Bu oyun 2016-da düzəlməyə başladı, düzdür fasilələrlə. Miyavlamaq? Uy bülə! Ay Allah, buna bax, haa! Mikrofonum xarab olacaq, ay Allah eşitməkdən. Buna baxın, miau! Bundan yaxşı oyun ola bilər. İlin oyunu bülət. Getdik. Hə, 2016-da düzəlməyə başlayır. Bu oyunun üstündə işləyənlər Ubisoft komandasından çıxma insanlardır. Bu arada bu oyunun istehsalçısı demeyeyim, yayımcısı bilirsiniz de, yəni oyunu istehsal eləyən var, bir de oyunu yayımlayan var.
Oyunun yayımlayan şirkətin adı Annapurna'dır, deyəsə belə bir şey deyim. Həmən şirkət 25 Minutes oyunu, səhv eləmirəmsə oyunun adı elə idi. Kanalda var bir bölüm. Həmən oyunun yaradıcılarıdır. Daha doğrusu yayımcıları, pardon. O, buna bax. Yaxşı ki gamepadla oynayıram, vibrasiya hiss edirəm. Düzdür, deyirlər ki DualSense-də daha yaxşıdır bu söz söhbətlər. Max, sənə buradan salam, bunu da qazandın sən bu dəfə, amma bu dəfəlik. DualSense-də Vse, dur, bəs. DualSense-də deyir, daha yaxşı hiss olunur bütün bu vibrasiyalar, bütün bu hərəkətlər pişiklə elədiyim. Başqa sizə nə məlumat verim? Heç bir şey. Bu oyunda pişik ola bilirsən, ifsiyaya. Oyunu bəyənmək üçün lazım olan yeganə rəydir. Hoppan. Oyun biraz platformer oxşuyur. Bir də bu oyunun bir dənə məqamı var ki, fikir verirsiniz, hardasa hansısa hərəkət və ya əşya lazımdırsa, yəni bir yerdə konkret bir hərəkət eləməlisən, yəni sənə çox da azadlıq vermir. Bəs də ala, qarnında paltar yumursan, getdik. Bu nədir, nə axtarsan burada? Hə, su içirsən, bəsdir. Hələ yolumuz uzundur. Neyse, oyun bizi elə bil öyrədir ki, sən necə pişik olmaq olardı. Yəni pişiklər nə qara bilir burada. Hoppan. Bir növ elə bir, bu nədir? Ay Allah, buna bax. Dostlar, indi bilmirəm bunların ailə şeylərini, pozisyonlarını və yerlərindən, yəni kim kimin arvadıdır ya nə idi. Amma əsas odur ki, bir-birini çox istəyirlər. Komanda şəklində gəzdilər, görürsünüz. Cani. Hoppan. Bu arada qrafiklər pis deyil. Platformerə yaxın bir oyundur. Triple A oyun demək olmaz buna, amma Double A demək olar məncə. Platformer stilində bir oyundur. Platformer mexanikalarından nə isə deyim, qarışdırıblar. Basılı tut, sıralı zıpla. Basılı tutmaq, sıralı zıplamaq da olur. Getdik. Nə deyirdim, yadımdan çıxdı. Nəsə, qısaca Double A-dir. Platformer mexanikaları var. Daha çox macera janrında oyundur, mən elə gəlir. Əsəl bizim sevdiyimiz kimi. Əslində biz bütün janrları sevirik. Şeylərdən başqa. Nə olub alasa? Fasiləli şəkildə oxbanırdı, dedim nəsə oldu yoxsa. Cani, dünya nə gündədir? Bax, heç nə qalmıyıb dünyadan. Mənə maraqlıdır, insanlar niyə məhv olub və ümumiyyət apokalips, hədə post apokalipsin səbəbi nədir? Yəni, niyə məhv olub bunlar? Və başqa heyvanlar varmı? Çünki pişiklər gözləmlə. Gözləmlə? Sol trigger düymə ilə elə bil ki zoom in zoom out şeydir də baxmaq üçün. Bax, fikir verin, bu tərəfdən də keçə bilərik deyəsən. Bu tərəfdən də. Miu! Eşitdiniz onu, miu! Miu! Zordur ya. Aha, kat səhnə. Məncə burdan biz düşəcəyik bax. Oyun bizi hazır eləyib konkret ki, psiyoda yəni. Ayda! Yox! Ayda! Yazıq bir şey, ona bax. Nə baxsız mal kimi, kömək eləyin. Ay, kömək eləyə bilməyəcə yaxıd, çünki onun əlləri yoxdur, şeyləri var, nə də bu cırmaqları var. Uyda, o pisdəydi bax. Çox pisdəydi, bax bu. Ay. Nə olar, məni elə vurun, amma pişiyi vurmayın da, nə olar. Ona bax, müldir axtarır, müldir axtarır, dostlarını axtarır, yoxdur heç kəm. Yoxdur, ay məsəl heç kəm, ürəyim ağırdı, dayandırıram, oynamıram. Ayda, buna bax, ayağını da əzib, ay Allah, can. O birisi pişiklərin səsidir o. Can, buna bax, yoruldu, özdə pis incini bir, əzilib. İnsan olsaydı xilas eləyərdi.
Ümid edirəm bizi gəlib heç nə yemək istəməyəcək bu momentdə. Çünki bilmək olmur da, yəni post-apokalipsis dövründə nələr var. Aha. O mənəm, sumkanın içində işələnəm. Yox, ala o nədə ala. O nədə elə? Half-Life-dəki headcrab oxşuyur. Dincəldinmi? Can, ayağını əzib. Getdik. Özünə gəldi, hə. Aha, o qapı açılıbdı, qapıya getməliyik. Sürətli qaçış yoxdur hələ ki. Hələ ki yoxdur. Düymələri sıxıram ki, görüm ümumiyyətlə nələr ola bilər burada. Deyən o headcrab oxşar varlıqlar bura girdi. Lazımdır mı bizə ora girmək vəb şey? Əslində, belə baxanda başqa yer yoxdur. Hoppa! Qaçırılmış sıçrayış, belə deyək burada. Belə bir nailiyyət verdi. Və ölü şəhir. Şəhir. Aha, ölü şəhir. Eşdiyimə görə bu şəhər Çində hansısa bir dənə qala şəhər var. Oradan ilhamlanıb götürülüb. Oy, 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 siz nəsiz elə? Nəsə, uşaqlar, məncə test bölüm üçün kifayətdir. Bu oyunun davamını görmək istəyirsinizsə, bilmək istəyirsinizsə, ümumiyyətlə, mənim kanalımda. Videonun altında rəy yazın ki, davam. Mən də bilim ki, siz davam edirsiniz, davam eləməyimi istəyirsiniz. Like atmağı unutmayın oyuna. Çünki like dərəcənizdən də bilə bilərəm ki, oyunu istəyirsiniz ya yox. Mən isə sizdən sağollaşıram burada, bu oyunu davam eləmək istəyirəm, dəhşət davam eləmək istəyirəm, amma kanalımızın ədətinə görə ilk bölüm test bölümü olmalıdır ki, müəyyən eləyək və vaxt itirməyik. Keçək bu oyunu axıra qədər keçəcək, yəni dibinə qədər. Belə. Sağ olun dostlar, növbəti videolarda görüşənə deyək, The Stray oyununa baxırdınız.